Okay. Amerika səsin efirində Fərid Ordiyevdir. Günün əsas xəbərləri. İctimai televiziyanın əməkdaşı COVID-19 səbəbindən vəfat etdi. Braziliya səhiyyə işçiləri Bolsonaro hökumətini istintaqına çağırır. Portland və digər şəhərlərdən federal qüvvələrin çıxarılması tələb edilir. İndi isə daha ətraflı. İyun 28-də Azərbaycanda koronavirusa 412 yeni yoluxma faktı qeydə alınıb. 631 nəfər sağalaraq evə buraxılıb. 7 nəfər isə həyatını itirib. Bu barədə Nazirlər Kabineti yanında Operativ Qərargah məlumat yayıb. İndiyə də ölkədə ümumi olaraq 30858 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 23873 nəfər müalicə olunaraq sağalıb. 430 nəfər vəfat edib. Aktiv xəstə sayı 6555 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 8429 ötən müddət ərzində isə ümumi olaraq 698815 test aparıldı. İyunun 28-də İctimai Televiziyanın redaktoru Əmrah Fəqanoğlu koronavirus diaqnozu ilə xəstəxanada vəfat edib. İndi də COVID-19-a 20-dən çox jurnalist yoluxub. Azərbaycan Dövlət Televiziyasının 2 jurnalisti də koronavirusdan vəfat etmişdi. Xüsusi qarantin rejimi sərtləşdirildi. Şəhər və rayonlarda Avqustun 5-nə dəy şənbə və bazar günləri bütün ictimai nəqliyyatın hərəkəti dayandırılmışdı. Virusa yoluxma dinamikasının azaldılması istiqamətindəki tədbirlər çərçivəsində bütün ölkə ərasi də ictimai yerlərdə, o cümlədən küçələrdə, bulvarlarda 5 nəfərdən artıq qruplarda cəmləşmək qadağan edilmişdi. Xüsusi karantină rejimin sərtləşdirildiyi Bakı, Cəlilabad, Gəncə, Görənboy, Göyöl, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Xaçmaz, Siyəzən və Şəki rayonları arasında avqustun 5-nədək bir çox iş və xidmət sahələri üzrə fəaliyyətə icazə verilməş XACP təşkilat şöbəsinin təlimatçısı Elnur Yusubov barədə 30 sutka inzibati həbs qərarı seçilib. Daha 3 şəxsin apellyasiya şikayəti təmin edilməyib. Bakı Apellyasiya Məhkəməsində barələrində həbsqət imkan tədbiri seçilmiş AXCP üzvləri Məhəmməd Nağıyev, Ceyhun Novruzov və Telman Seyfullayevin apellyasiya şikayətlərinə baxılıb. AXCP-dən Amerikan Səsə verilən məlumata görə, şikayətlər təmin edilməyib, birinci instansiya məhkəməsinin qərarı qüvvədə saxlanılıb. Bugünkü prosesə yalnız Telman Seyfullayev onlayn prosesə qoşulub. O fiziki işgəncəyə məruz qalmasını bildirməsə də 10 gündür eyni paltarda yatıb durduğunu məhkəmə tərkibinə onlayn qoşulma zamanı çatdırıb. Onun vəkili Bəxtiyar Haciyev bir neçə vəsaitət qaldırsa da hakim vəsaitətləri təmin etməyib. Vəkil yaxın günlərdə Telman Seyfullayevin həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə dəyişdirilməsi barədə məhkəməyə müraciət edəcəyini deyib. Daha sonra Xətaray məhkəməsinin hakimi İbrahim, İbrahim İbrahimlinin sədrliyi ilə AxCP təşkilat şöbəsinin təlimatçısı Elnur Yusubov barədə 30 sutka inzibati həbs qərarı seçilib. XACP-nin məlumatına görə daha iki cəphəçi XACP Sabunçu rayon şöbəsinin üzvləri Yaşar Kərimov və Əmin Fərhadov polisa aparılıb. Onun bu qərar inzibati xətalar məcəlləsinin 211.1-ci, yəni epidemiyaya əleyhinə rejiminin sanitariya gigiyenə və karantin rejimlərinin pozulması maddəsi ilə verilib. Apellyasiya və Xətai rayon məhkəməsindən hələlik şərh almaq mümkün olmayıb. Axaqepenin məlumatına görə, iyulun 14-də Azərbaycan ordusunun müdafiə məqsədi ilə keçirilən aksiya zamanı yaranan insidentlə bağlı qaldırılan cinayət işi üzrə Ümumdə bu partiyanın 36 fəalı saxlanılıb. Onlardan 13 nəfərə ittiham elan edilərək barələrində həbs qəti imkan tədbiri seçilib, 9 nəfər inzibati qaydada həbsə məhkum edilib, 10 nəfər şahid qismində dindirilərək sərbəst buraxılıb. Digərlərin hansı qismdə saxlanması hələ bəlli deyil. Braziliya səhiyyə işçiləri Beynəlxalq Cinayət Məhkəməsini prezident Jair Bolsonaro hökumətinin fəaliyyətini araşdırmağa çağırıb. Buna səbəb pandemiyayla mübarizədə istifadə olunan üsullardır. 1 milyondan çox tibb işçisini təmsil edən həmkarlar ittifaqları şahid ifadələri ilə birlikdə şikayəti Haqq-ı məhkəməsinə təqdim edib. Həmkarlar ittifaqları Balsanaro hökumətini COVID-19 pandemiyasının idarə edilməsində cinayətkarcasına səhlənkarlığa yol verməkdə ittiham edərək səhiyyə işçilərinin və ictimaiyyətin həyatının təhlükə altına alındığını bildirib. Balsanaro bir çox əyalət gubernatorları ilə ziddiyyət yaşayaraq ölkədə koronavirusla mübarizə çərçivəsində evdə qalmaq tədbirləri də daxil olmaqla bir çox məhdudiyyətlərə qarşı çıxıb. Virusa yoluxduqdan təxminən 3 həftə sonra koronavirus testi mənfi çıxan Balsanaro dəfələrlə məhdudiyyətlərin ölkə iqtisadiyyatına zərər verdiyini söyləyib. Hazırda Braziliya 2,4 milyondan çox yoluxma və 87 minindən çox ölüm halı ilə Latın Amerikasında COVID-19-un ən geniş yayıldığı ölkədir. MÜZİK Dünyaya baxış proqramını izləyirsiniz. Portlanda daxil olmaqla abşın 6 şəhər Amerika Konqresə müraciət edib. Buna səbəb federal qüvvələrin şəhərlərə yerləşdirilməsi qərarıdır. Bu administrasiyanın yerli rəsmilərin etirazına baxmayaraq şəhərlərə federal qüvvə yerləşdirməsi heç vaxt olmamalıdır deyə Portland, Seattle, Chicago, Kansas, New Mexico və Washington, Albuquerque şəhər məmurlarının nümayəndələr palatası və senatda ünvanladığıları məktubda yazılıb. Portland meriti Ted Viler və şəhər komissioneri Joe Anhardesti daxili təhlükəsizlik nazirinin vəzifəsini icra edən Chad Wolf ilə atəşkəs və federal qüvvələrin şəhərdən çıxarılması məsələlərini müzakirə edib. Bundan əvvəl Abuş rəsmiləri federal məhkəməyə hücumlar dayandırılmasa Qüvvələrin Portlandda qalacağını və daha çox qüvvənin yaxın zamanda yola düşə biləcəyini bəyan etmişdi. Federal mülkiyyət və personala qarşı hücumlarını davam etdiyi bir vaxt qüvvələrin şəhərdən çıxarılması həll yolu deyil. Biz insanların dağıtmaq niyyətində olduğu binamızı mühafizəsiz qoymayacağıq deyə prokuror Billy Williams bildirib. Etirazçılar Portlandda ardıcıl olaraq 2 aydır polis ora kilığına Irqi bərabərsizliyə və federal qüvvələrin bu yaxınlarda şəhərə yerləşdirilməsinə qarşı mitinqlər keçirir. Tramp administrasiyasının Arizona ştatının Portna şəhərinə federal qüvvə yerləşdirməsi vəziyyəti daha da gərginləşdirib. Prezident Donald Trampun etirazları yatırmaq üçün şəhərə yolladığı federal agentlər irqi ayrımçılıq əleyhinə başlayan bəzi hallarda zorakılıq hal alan və hər gecə keçirilən nümayişlərdə onlarla etirazçını həbs edib. Və sonda yaxın şəhərdə virusun ən geniş yayıldığı ölkələrdən biri olan İran'da bir gün ərzində koronavirusdan ölüm halına görə rekord göstərici qeydə alınıb. Belə ki, ölkədə çərşənbə axşamı 235 nəfər həyatını itirib. Səhiyyə Nazirliyinin sözçüsü Sima Sadatlari son 24 saat ərzində COVID-19 səbəbi ilə 235 soydaşımızı itirdik deyərək Ümumi ölüm sayının 16147-yə yüksəldiyini bildirib. O həmçinin televizya vasitəsilə yayımlanan mətbuat konfransında bildirib ki, rəsmilər Tehranı İranın 31 vilayətindən 15-ində olduğu kimi qırmızı zonaya əlavə edərək virusun ən çox yayıldığı vilayətlər sırasına salıb. İranda vəziyyət narahat edicidir deyən Lari gündəlik xəstəxanalara yerləşdirilənlərin sayının Mart ayındakı pik həddə yaxınlaşdığını deyib. O həmçinin insanların ən sıx yaşadığı Tehran virusun pik həddə çatdığı gündən bəri ilk dəfədir ki qırmızı zona elan edilib deyərək insanları sağlamlıq qaydalarına ciddi əməl etməyə çağırdı. İran 19 fevralda xəstəliyin ilk dəfə qeydə alındığı gündən bəri virusun yayılmasının qarşısını alınması üçün mübarizə aparır. May ayından virusla əlaqəli ölüm və yoluxma hallarında ən az göstəricilər qeydə alınmasına baxmayaraq, rəqəmlər yenidən artmağa başlayıb. Bundan əvvəlki rekord ölüm sayı Ötən çərşənbə axşamı qeyd alınmışdı. Səhiyyə Nazirliyi həmin gün 229 ölüm halının olduğunu bildirmişdir. Rəsmilər qapalı ictimai yerlərdə maska taxılmasının məcburi elan edib. Həmçinin Tehran da daxil olmaqla virusun ən çox təsirinə məruz qalmış bölgələrdə yenidən məhdudiyyət tədbirləri bərpa edilib. Bu gün dünyaya baxışda səçətəcətlərimiz bu qədər. Amerika səsin efirindən mən Fərid Ordiyev. Sizlərlə sağollaşıram. Hələlik.